Kamil. Gel. Sen de benim gördüğümü görürsen. Sen ne görürsen ki Kiyan? Terpenen bir garaltı. Demeli ilgın değil. Çünkü ben de onu görürüm. Olabilsin ki ele bizim gözlediğimiz Yusuf'ti. Səhrada hətta dəvə belə gedib mənzil başına çıxa bilməz. O ki qaldı insan ola. De görüm hansı möcüzə ilə sağ qalmışsan İbn Əqil? Mən muxtaram, cənab Müslüm. Əbu Übeyd Səqəfinin oğlu. Muxtarın təqdimata ehtiyacı yoxdur. İllər öncə səni Mədainin Ağ Sarayında görmüşəm. O zaman mən bir yeni yetmə olduğum üçün sizin kimi böyük insanların gözünə görsənmirdim. Mədain Sarayında eşitdim ki, əmim oğlu Həsənlə Müaviyənin döyüşündə bir tərəf qalmış və əkin-biçin işləri ilə məşğul olmuşsan. Əmin vaxtlar vəfasızlığın acısını görən mənim kimi birisi üçün sənin bir tərəf qalmağın mənim üçün çox xoş gəlmişdi. Allah əmin İbn Məsuda rəhmət eləsin. Əlindən gələn köməyi əsirgəmədi. Həmin vaxt bir tərəf qalmağımın illərdə əzabını çəkirəm. Bizim hamımız səhv eləyə bilərik. İti oxlarının köməyi ilə bizləri çaşdırmaq şeytanın vəzifəsidir. O hamımızı yoldan çıxarmağa and içib. Lakin büdrədikdən sonra imanını möhkəmlədən şəxslərsə, şeytanı çox məyus eləyirlər. Mənə qonaq gəlməyiniz mənim üçün iftixardır. Səfərə tək çıxıbsınız? Yox, tək olmasam da, amma tək qaldım. İki səfər yoldaşım var idi, yolda susuzluq və istilikdən həlak oldular. İraq və Hicaz arası səhra cəhənnəmə bənzər. Bu cəhənnəmdən keçib getmək hər kəsin işi deyil. Səfər eşq səfəri idi, qardaş.
Eğer eşk olmasaydı, ben de yoldaşlarım kimi ölmüştüm. Küfe'ye hansı istikametten daxil olubsuz? Şoranlık tərəfdən. Gözəşçilərə rast gəlmədiniz ki? Gəldik. Amma hile işlədərək sovuşub keçdik. Sizi görmələri mümkündür? Yox, Əbu İsaq. Arxayın ol. Deyəsən, Yezid tərəfdarlarının Müslümin Küfəyə yola düşməsindən xəbərləri yoxdur. Əli ardıcılları hələ də Küfədə rahat yaşaya bilmirlər. Bəs əmim oğlu Hüseynə məktub yazaraq onu dəvət eləyənlər hardadılar? O cür dəvətlər hara, bu gizlincə qaça-qaç hara? Cənab Müslüm, dəvətlərlə bizim gizli hərəkət etməyimiz arasında bir ziddiyyət yoxdur. Həqiqət bundan ibarətdir ki, hələ də Küfədə Yezid və tərəfdarları hakimiyyətdədirlər. Əli ardıcıllarının Küfədə qüvvələri azdır. Əli ardıcılları hakimiyyətdə təmsil olunmadıqca gözətçi, döyüşçü, keşikçi, sərkərdə və rəhbərləri olmayınca deməli ehtiyatlı olmalıyıq. Sən özün necə düşünürsən, Muxtar? Doğrudan da Küfə cəmaatı Peyğəmbər övladının gəlməsini gözləyir. Mən nə deyə bilərəm ki? Gözləməyinə gözləyirlər. Amma küfəllərin vəfasızlığını da unutmayın. Qorxuram ki, keçmişdəki bivəfalıqlarını yenə də təkrar eləsinlər. Mən özümü Peyğəmbər övladına qurban verməyi qərara aldım. Əllərini uzat, ya İbn Əqil. İstəyirəm ki, Hüseyn İbn Əlinin elçisinə əl uzadan ilk şəxs mən olum. Səninləyik, ya Hüseyn. Səninləyik, ya Hüseyn. Səninləyik, ya Hüseyn. Muxtar, Əli ardıcılarının böyüklərinə xəbər göndər. Vaxt itirmədən Hüseyn İbn Əlinin sifarişini onlara çatdırmalıyam. Səninləyik, ya Hüseyn. Səninləyik.